Bu gecə burada bizə qoşulduğunuz üçün hər birinizə təşəkkür edirəm və bu yeri bu gecə bu qədər xüsusi edən dünyanın hər yerindən buraya, Birləşmiş Krallığa qədər gələn bütün bu pak qardaşların və bacıların iştirakıdır. Bu gecə burada demək olar ki, planetin hər qitəsindən insanlar var və onlar Allahın dini, Allahın hakimiyyəti haqqında eşitmək, öyrənmək üçün buradadırlar. Allah hər birinizi qorusun. Təşəkkür edirəm. Beləliklə, bugün mühazirələr silsiləsinin ilk mühazirəsidir. Bu yeni bir seriyadır ki, biz onu buradakı insanlar üçün və dünyanın hər tərəfindən evdən izləyəcək insanlar üçün qeydə alacağıq və təqdim edəcəyik. Bu seriyada biz dinimizi mümkün olan ən aydın şəkildə izah etməyə çalışacağıq və bugünkü mühazirə birinci mühazirə bizim dinimiz adlanır və bizim dinimiz bu planetdəki ən xüsusi, ən yaxşı dindir. Onun belə olmasının səbəbi odur ki, bu diri dindir, bu ölü din deyil. Planetin üzərində çoxlu dinlər mövcuddur. Amma onların əksəriyyəti ölü dinlərdir, canlı olmayanlar. Və mən ölü din dedikdə onların izləyiciləri, təqibçiləri və ya inananları olmadığı mənasında demirəm. Adətən insanlar ölü din dedikdə bunu nəzərdə tuturlar. Və mən canlı din dedikdə sadəcə olaraq inananları olan bir din nəzərdə tutmuram. Əksinə, mən bunu belə nəzərdə tuturam ki, din canlıdır. Çünki onun başçısı, yəni dinin rəhbəri, cəmaatın başçısı hələ də sağdır. Və bu planetdəki digər çoxsaylı dinlərlə müqayisədə fərqlidir. Onların əksəriyyətinin rəhbəri artıq ölüdür və buna görə də bizim nəzərimizdə onlar ölü dinlərdir. Beləliklə, bugün göstərəcəyik ki, biz doğru yoldayıq. Dünyada neçə din mövcuddur? Kimsə bilir? Husam, minlərlə. Başqa təxmin? Buşra, 4000-dən çox. Məryəm? Cavab odur ki, əslində heç kim dəqiq bilmir, heç kim. Yalnız Allah və onun rəsulu bilir ki, tarixin istənilən anında əslində neçə din mövcuddur. Çünki daim yeni dinlər yaranır və bəzi dinlər də yoxa çıxır.